Britanya'nın Milli Cinayet Agentliği The Evening Standard gazetinin London'da yaşayan er-arvadın adlarının açıqlanması uğrunda mübarizəsinə qoşulub. Bu ciddilik ölkəyə Azərbaycanın pul yuyan maşınından 14 milyon funt sterling, təxminən 20 milyon dollar gətirməkdə ittiham olunur. NCI sözgedən er-arvadın adları üzərindən məxfiliyin qaldırılması üçün çəkişməyə tanınmış vəkil Jonathan Hallu da cəlb edib. Xəbər verilir ki, Londondakı Westminster Mülki Məhkəməsi bu ilin sonunadək müsadirə prosesinə hazırlaşır. NCI er və arvadın ona dək bank hesablarında olan 6,5 milyon funt sterlingin müsadirəsinə çalışır. The Evening Standard gazeti artıq az qala 2 ilə yaxındır ki, sözü gedən er və arvadın adları üzərindən məxfiliyin qaldırılması uğrunda məhkəmə çəkişməsindədir. Bu da bildirilir ki, er-arvadın Londonda milyonlarla funt sterlinglik daşınmaz əmlakı və müxtəlif banklardakı pulları dondurulub. The Evening Standard yazır ki, NCI indiyədək qəzetlə er-arvadın adlarının açıqlanmasını bloklanmış məhkəmə arasında gedən çəkişmədə rəsmi neytrallıq nümayiş etdirib. Hakim qəzetin ictimai maraq kəsb edən mövzusunu araşdırdığını etiraf edib və Birləşmiş Krallığa çirkli pulların axınından narahat olduğunu deyib. Buna baxmayaraq, məhkəmə er və arvadın adlarının açıqlanmasına qoyduğu qadağanı qaldırmayıb. Nəhayət, Britaniya Milli Cinayət Agentliyi neytral mövqeyini dəyişərək qəzetin tərəfinə keçib. NCI bu işi aparması üçün çirkli pullar sahəsində ixtisaslaşmış cənab Hallu vəkil tutub. Cənab Hall məhkəməyə geniş vəsatət təqdim edib. Vəkil bildirib ki, sənədlərdə şərti olaraq X və Y adlandırılan er və arvad adlarının məxfi saxlanılmasının zərurliyinə əsaslandıra bilməyiblər. Vəsadətdə deyilir ki, əvvəlki neytral mövqeyini dəyişən hüquq-mühafizə orqanı NCI da məhkəmənin açıq keçirilməsini istəyir. Cənab Hall bildirib ki, xanım Y Britaniyada məhdud məsuliyyətli şirkətin direktoru olub və bu mənada onun adı ictimaiyyət üçün açıq olan mənbələrdə onsuz da var. Bu da qeyd olunur ki, er-arvad Azərbaycandakı biznesləri üçün MMC-lərdən istifadə ediblər. Başqa sözlərlə, onların adları bu MMC-lərə aid sənədlərdə də yer almalıydı. Vəkil qeyd edib ki, ödəniş tələbnamələrindən birində xanım Y-nin pasport nömrəsi və başqa şəxsi məlumatları da var. Hall bu qənaətə gəldiyini bildirib ki, bu er və arvadın biznes və maliyyə fəaliyyətlərində məxsusi bir məxfilik olmayıb. Vəkil habelə cütlüyün vəkilinin müsadirə məhkəməsinin də qapalı aparılması barədə vəsadətini rədd edib. Hall yazır ki, bu açıq ədalət prinsipinin əsassız pozuntusu olardı. Vəkil məhkəməyə təqdim etdiyi sənəddə bildirir ki, bu işə çirkli pulların yuyulması və ya dələduzluqla bağlı başqa işlərlə fərq qoyulması üçün heç bir əsas yoxdur. NCI cütlüyü Azərbaycanda hakim elita tərəfindən qanunsuz əldə olunmuş pullu direktorları müqəvva olan şirkətlər vasitəsilə yumaqda ittiham edir. Sənəddə qeyd olunur ki, bir hissəsi Ibizaya qadın modellərin gətirilməsi və özəl təhsil haqqının ödənməsi üçün istifadə olunmuş bu pullar Britaniyaya, Estoniya və Latviya bankları vasitəsilə silsilə qəliz tranşlarla gətirilib. Bu da qeyd olunur ki, bu iş üzrə adı keçən 21 şirkətin bir neçəsi Azərbaycanın pul yuyan maşınında bundan əvvəlki iştirakı ilə tanınır. The Evening Standard yazır ki, er-arvadın vəkili James Lewis işə yeni prosesdə baxılması üçün müraciət edib və bu dəfə dinləmənin tam qapalı keçirilməsində israr etməyib, amma o adların üzərindən məxfiliyin qaldırılması əleyhinə olduğunu bildirib.